Salam. Ucar rayonu mərkəzləşdirilmiş kitabxana sisteminin 36 saylı filial Qazqumlaq kənd kitabxanasının filial müdiri Vəzirova Aysel. Bugün iyunun 1-i uşaqların beynəlxalq müdafiəsi günüdür. 1950-ci il iyunun 1-də BMT-nin baş assambleyasının qərarı ilə təsis edilən bugün dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da qeyd olunur. Azərbaycanda uşaqların müdafiə olunması və onlara qayğı göstərilməsi istiqamətində mühüm işlər görülür. Uşaqların sağlam, hər tərəfli, vətənə layiqli övladlar kimi böyüməsi üçün hər cür şərait yaradılıb. Uşaq hüquqlarının müdafiə edilməsi ilə bağlı Azərbaycanda qanunvericilik bazası formalaşıb. Əziz oxucular, biz də kitabxana olaraq hər il bugünü təntənəli şəkildə qeyd edir, uşaqlarla görüşlər təşkil edirdik. Lakin yaranmış vəziyyətlə əlaqədar olaraq biz bu il bunu onlayn olaraq həyata keçiririk. İndi isə sözü eyni zamanda kitabxanamızın fəal oxucuları olan balaca balalarımıza verirəm. Dünyadır evdirsə, evlat işıqdır, oğlan avukatırsə, kız yaraşıqdır. Övlad qoxusu cənnət qoxusudur. Əgər siz uşaqlarda bədərlik hissinə öyrənsəniz, heç vaxt müdrik insan yetişdə bilməzsiniz. Uşaqlar olmasaydı, insanlıq bu qədər sevilməzdir. Vətəni qorumaq, uşaqları qorumaqla başlar. Övladlarınızı dövrünüz üçün deyil, onların dövrü üçün yetişdirin. Tərbiyə ana qucağında başlar. Körpəyə söylənilən hər kəlmə onun şəxsiyyət binasına qoyulan bir tərbiyə.